Bu səhər Nardaranda şəhidin dəfnində polislə yerli kənd sakinləri arasında xoşa gəlməz hadisə yaşanıb. Hadisə qəsəbə sakini Hüseyn Xəlilovun dəfni zamanı baş verib. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin şöbə müdürü Elşad Hacıyev bildirib ki, digər şəhidlərimiz kimi Hüseyn Xəlilovun da dəfn mərasimi ölkədə tətbiq olunan xüsusi karantin rejiminin tələblərinə uyğun olaraq həyata keçirilib. Dəfində yalnız şəhidin qohumları iştirak edib. Buna baxmayaraq bir qrup insanın da dəfnə qatılmağa cəhd etməsi xüsusi karantin qaydalarına zidd olub. Buna görə də polis həmin şəxsləri saxlayıb, onlarla izah edici söhbətlər aparılıb və hamısına xəbərdarlıq edildikdən sonra sərbəst buraxılıblar. Dəfində saxlanılan və ya həbs edilən olmayıb. Eyni zamanda heç bir insident və qarşıdurma halı qeydə alınmayıb. Hüseyn Xəlilovun da dəfn mərasimi ölkədə tətbiq olunan xüsusi karantin rejiminin tələblərinə uyğun olaraq həyata keçirilib. Qeyd edək ki, Şuşa şəhəri uğrunda gedən döyüşlərdə ağır yaralanaraq 6 ayda hospitalda müalicə alan Hüseyn Xəlilov ötən gün şəhid olub. Qəndab Məmmədova, Baku TV.